bəstələdiyi Xatirələr mahnısını dinlədiniz Sara xanım Qədimovanın ifasında. Və bu mahnının bəstəkarı bir də təkrar edək Hacıbaba Həsənovdur. Hacıbaba Həsənovun bu günlərdə sentyabr ayının 13-ünü daha doğrusu 82 yaşı tamam olacaqdı. Yəni ad günü keçirildi və bu məqsədlə də biz bugünkü verilişimizi bu gözəl şəxsiyyətə, yəni həkim, psixoloq və həvəskar bəstəkar Hacıbaba Həsənova həsr etmişik. Bu məqsədlə Hacıbaba müəllimin qızını biz dəvət etmişik studiyamıza. Düşüncələr proqramında bugün mənim qonağım Gülbəniz xanımdır. Gülbəniz xanım, xoş gəlmişsiniz. Sizi bizim proqramımızda görməyimizə çox şadıq. Yəni bugünkü verilişimizi biz sizin atanıza, bu gözəl şəxsiyyətə həsr etmişik. Və telefon nömrəmizi dinləyicilərimə xatırladıram. 499-7104. Əgər Hacıbaba müəllim haqqında, yəni bu gözəl şəxsiyyət Hacıbaba Həsənov haqqında sizin xatirələriniz varsa, sizin onun haqqında ürək sözləriniz varsa və yaxud bugünkü verilişimizin qonağı Gülbəniz xanıma ola bilər suallarınız olsun və yaxud ürək sözləriniz olsun. 499-7104 nömrəli telefon vasitəsilə bizimlə əlaqə saxlayın. Həm verilişin qonağı olacaqsınız, həm də ki, öz ürək sözlərinizi bu verilişdə deyə bilərsiniz. Gülbəniz xanım, indi biz qulaq asdıq Sara xanım Qədimovanın ifasında bu xatirələr mahnısına. Yəqin ki, mən şəxsən kövrəldim, bilmirəm. Yəqin siz də kövrəldiniz, ola bilməz kövrəlməsiniz. Və Hacıbaba Həsənov doğrudan da o həkim, psixoloq olmaqla yanaşı, yəni həvəskar bəstəkardır. Bu çox gözəl onun, yəni o dövrdə 50-ci illərin sonunda, 60-cı illərdə çox gözəl mahnılar bəstələyib və o mahnıların ifaçıları əsasən Sara xanım Qədimova, Əbülfət Əliyev, Fatma Mehrəliyeva, Gülağa Məhmədov və s. müğənnilər ifa ediblər onun mahnılarını. Mən bir onun qızı kimi, onun ailəsinin üzvü kimi, mənim üçün maraqlıdır ki, siz onu həkim hesab edirdiniz, psixoloq, yoxsa ki, bəstəkar. Bax, bu barədə xahiş edən bir balaca deyəsiniz. Ailədə. Bəli, ailədə. Bilirsiniz, o hər cəhətdən özünü göstərirdi. Həm həkim idi, həm həkim kimi. Bizi xəstələnəndə müalicə eləyirdi. Yəni bizim heç bir ehtiyacımız yox idi həkimi çağırmağa. Sonra həm bəstəkar idi. Biz uşaqlıqdan musiqini bizdə aşılayırdı. Məsəl üçün indi qeyd eləyirlər ki, Üzeyir Hacıbəyevin anadan olması ilə əlaqədar sentyabrın 18-də milli musiqi